Esselamu aleyküm, değerli kardeşlerim, değerli bacılarım. Uca Allah Teala etdiyimiz bütün dualarımızı kabul eylesin. Uca Allah Teala günahlarımızı bağışlasın. Uca Allah Teala bizleri sevdiği bəndilərinə eylesin. Her zaman Rabbimizden çoxlu-çoxlu bağışlama diləməyi unutmayaq. Estağfirullah sözü, en əzəmətli bir zikir. Estağfirullah, Allah'ım məni bağışla. Yaqulul Həsənul Basri, Həsənul Basri rahimahullahın gözəl bir sözü var. La azun enna Allah yu'azzibu raculan istagfara. Deyir ki, mən düşünürəm ki, bir insan Allah Teala'dan bağışlanma diləyirsə, Allah Teala ona əzab verməz. Yəni, estağfurullah deyir çox-çox, Allah Teala'dan bağışlanma deyir, Allah məni bağışla, Allah Teala ona əzab verməz. Fəqirə limədə, soruşurlar, yaxşı, nəyə görə? Qal, keyfə yulhimuhul istighfar və yuridu bihi əzə. Əgər Allah Teala bir insana qəlbinə bağışlanma diləmək zikrini, duasını salıbsa, yəni onu yönləndiribsə, Allahdan ona deyir, necə əziyyət vermək istəyər? Həqiqətən çox əzəmətli bir sözdür. Çünki Allah da Quran-Kərim buyurur, وَمَا كَانَ اللَّهُ مُعَذِّبَهُمْ وَهُمْ يَسْتَغْفِرُونَ Onlar bağışlanma dilədikcə, Allah onlara əzab verməz. Ən əzəmətli söz. Ayə, həmçinin gözəl söz Həsən Basrinin. Əgər Allah da onu istiğfar diləməyə yönləndiribsə, ona necə əziyyət versin, necə əzab versin? Həqiqətən də bağışlanma diləmək lazımdır Rəbbimizdən çox-çox. Zikirlərin şahı, əstağfirullah, əstağfirullah, çox-çox bunu təkrar etmək lazımdır. Allah Teala bizləri bağışlasın, Rəbbimiz bizləri əff eyləsin. Allah Teala bizləri günahlarımızı bağışladığı, əff etdiyi bəndlərini eləsin, bağışlanmamış günahlarımız qalmasın. Allah Teala bizləri sevdiyi bəndlərini eləsin, bütün günahlarımızı bağışlasın. Allah Teala bizləri gözəl əxlaqlı eləsin. Allah Teala bizlərin dualarımızı qəbul eləsin, müstəcəb dualardan eləsin, hər zaman duaları qəbul olunan. Allah Teala bütün sıxıntılarımızı aradan qaldırsın, kimin nə istəyi arzusu varsa Allah Teala istəyini arzusuna çatdırsın. Xəstələrimizə şəfa versin. Dünyasını dəyişən bacı qardaşlarımızın yerini Uca Allah Teala cənnət eyləsin. Amin.